Sinoptiklərin məlumatına görə bu gün və sabah ölkə ərazisində, xüsusilə Bakıda və Abşeron yarımadasında havanın küləkli olacağı, küləyin arabir güclənəcəyi gözlənilir. Fövqəladə Hallar Nazirliyi küləkli hava ilə əlaqədar çimərliklərə üst tutanlara xəbərdarlıq edib. Nazirlik əhaliyə müraciət edərək küləkli hava şəraitində dənizə girməyin təhlükəli olduğunu xatırladıb və müvafiq təhlükəsizlik qaydalarına ciddi riayət etməyə çağırıb.